Her gün Azərbaycanın istənilən yerində insanlara ümid bəxş edirik. Məqsədimiz həm çətin anlarda, həm də krizis və fəlakətlər zamanı insanların yardımına çatmaqdır. Biz cəmiyyətin bir hissəsi olaraq həmişə onun qayğısına qalırıq. Heç kim yardımsız qalmasın deyə çalışırıq. Fundamental prinsiplərimiz bizim dayaq nöqtəmizdir. İrqinə, dini inanclarına, sinfinə və ya siyasi düşüncələrinə görə heç bir ayrı seçkilik qoymadan insanlara humanitar yardım göstəririk. Bizim 86 regional bölməmiz, 23 min xüsusi təyinatlı könüllülərimiz və 100 ildən artıq təcrübəmiz var. Azərbaycan Qızıl Aybara Cəmiyyəti olaraq həyatın çətin anlarında daim dəstəyə ehtiyacı olan insanların yanındayıq.